Ha, sən dədənin vəzifəsi, nənənin vəzifəsi budur, uşağı qəşəh mühitdə böyüdəsən. Buyurur, bərxurdu dostanə. Dədənə, uşağıyla qəşəh dost ol, qoy dərdin gəlsin, sənə desin. Gedib ayrı adama dərdin deməsin. Baba, biz niyə uşaqlarımızla düşmən oluruq? Dədə qaşqabağın elə turşudub, ha, dədiyə salam da vermək olmur. Ona demək olar ki, mən məsələn filanın qızını istəyirəm. Sən qələt eləysən, mən də dönən, qutuldu. Da ikinci var, deməz ki, sənə. Deyir, uşağıyla dost ol, uşağıyla yoldaş ol, qoy dərdin gəlsin, sənə desin da. Bədəm biləsən, görəsən, gedib ayrı adamlarla oturub dərdi dil eləyib, ayrı adamlar ona təsmim tutub. Baba, özündə əxlaq olsun, ağuşu bas, uşağından istiqballə, uşağın dərdin gəlsin, sənə desin. Həzrəti Yusuf yuxu gördü, səhər durdu, yuxusun dedi, ya əbə, inni rəaytu əhədə əşərə kovkəbən. Dədə, gecə gördüm 11 sitarə mənə səcdə eləyirlər. Və şəmsə vəl qəmərə rəaytuhum li sacidin. Ay, gün 11 sitarə mənə səcdə elədilər. Dədəsi bastı bağrına, üzündən öpdü. Valla, yuxu aman deccəsə demə, ha. Allah səni böyük şəxsiyyət eləyəcək. Buyurur, uşağıyla dost ol da mənim ağam. Uşağına görsən, dədə uşağına danışmır ödə. Baba, o uşaqdır, sən ki yekə ağsək gəlsən, sən niyə ondan danışmısan? Sən niyə zəminəni fərahəm elibsən, şeytan gələ vəsətə müdiriyyət eləyə? Vurur uşağına dost ol, qoy şeytan sifətlər gəlib sizin aruza girə bilməsinlər. Buyurur, zəminəni uşağın oynamağına, gəzməyinə fikir elə, uşaq teravel yeməz. Uşağın da parça niyazı var. Sən mənim uşağımın da göğülisti yapışaq əlindən aparaq parçada, onun duraq yanında da oynaya. Həməşə getlə önən xəridə, getlə önən parça və sən nə qarəsən? Mən də pul çıxadıram, görmüsüz bəyə gecə günü canımla əlləşirəm. Sənin bu pulun zəhərə çıxıydı day, bizim zindəcanlığımızı çəkib qanımızı sorubdu. Sən pul çıxatsan biz ölürük hirsindən. Ağa, pul çıxatmanın əndazəsi var da və bu pulu çıxadarlar neynəllə? Ambar elərlər məni. Bu pulu neynəllə? Bilən pulu neynəllə? Məsələn, pul çıxadaq, mını alaq, onu alaq, nə olsun məsələn? Desinlər bunun bətər varı var. Ay malı çox günü qərə. Edib bəzi adam anda qarnına da şul üzümbədi. Bağırsaqları quruyub, yemir ha, yığır fəqət. Olub qav sənduq. Rəhmət yolu ölüb gedəndən sonra el eləmə. Dünən məddahların biri deyirdi, üçün ad aparmıram tanırsınız. Deyir, bir nəfər gəldi mənim qulağıma dedi ki, hacam, dua elə qoy dədəm ölsün. Qorxumdan dua eləmədim. Sabah gəldi və kişimə demədim, dua elə, dədəm ölsün. Dedim, işdəyim. Dedi, baba, bilmirsən, 90 sinni var, nə mənə var, yığıb fırıb adını ölümürdü. Nə qoyur biz xəşliyyət? Deyir, eləmə, uşaqların ölümü və razı ola. Baba, uşağına dost ol, rəhmətli oğlu da. Uşağın bax, belə baziyə də niyazı var, gəzməyə də niyazı var. Sənin də xanımın elə, mənim də nə olar mühəccəb olanda? Gələ elə parçıda vəqə küləmantı olar fırıldıyam belə. Gəl sən də xanımın yapış əlindən get dolandır parçıda mənim. Gözəl ağam buyurur, ərsilhu mə'na qədən yərtə və yəl'əb. Həzrəti Yusuf'un qardaşları dedilər, baba, Yusufu qoş bizə, gedək bizlə oynayaq, sərgərm olaq və ənna ləhu ləhafizun, biz qoymarıq buna heç bəla gələ. Bu dədə də icazə verdi, oğlu getdi təfrihə, oğlu getdi oynamağa. Buyurur, gördün uşağın iştibah elədim, qaşqabaq ilə. Yeri var da, bağruva basmanın dəndazəsi var, savaşmanın dəndazəsi var. Buyurdu, gördün uşağın iştibah eləyib, əlində siqar gördün. Bir ay danışdırma oğlu. Gələcək daha qələt eləmişəm dədə. Denən axırın barın olsun. Bir də görəm da səndən mən qətr abit elərəm. Niyə? Çünki xəlafıva dözənmərəm. Bağırım çatlar sənin başıva bir bəla gələ. Bunlar da hamısı istədiyimdəndir. İstəməsəydim heç sənə bu təzəkkürra verməzdim. Həzrəti Yusuf'un vaxtı qardaşları Həzrəti Yusuf'u saldılar quyuya, Həzrəti Yəqubu qocatdılar. Həzrəti Yəqub bunlardan bir müddət küstü, amma bəd az müddəti danışdı. İndi uşağın gəlib üzxahiyə, dədə tanıyıram, 2 ildir uşağın, 3 ildir uşağı ilə danışmır. Deyir özdə qoysa mənim övmə qıçu sındırıram.
Baba da uşaq gəlib məni bağışla dədə, qələt eləmişəm. İndi uşağın ürəyi nərm olub, dədə nənənin ürəyi daşdan bətər olub. Baba deyir, uşağın gəldi üzxahiyə qəbul elə. Üzxahi elə. Gəldi sənə məni bağışla, dedin axırın barın olsun, vəldə mən də bağışlayıram səni.